bugün kapital koymadan öz biznesini quuran onlarla yüzlərlə xanım var. Bu biznesdə şirkətin bizə verdiyi vəzifələr və mükafatlar haqqında qısa video hazırlamışam. Bu cədvəldə vəzifələr və mükafatlar göstərilib. Mən bugünkü videomda brilliant direktorluq rütbəsinə qədər olan imkanlardan danışacağam. Direktor olduqda hansı imkanları əldə edirik? 1000 dollar mükafat, direktorlar banketinə dəvət, gümüş sancaq, orta illik gəlir təxminən 10.000 manat. Baş direktor 1500 dollar mükafat, direktorlar banketinə dəvət, gümüş sancaq, orta illik gəlir təxminən 15.000 manat. Qızıl direktor 2000 dollar mükafat, direktorlar banketinə dəvət, qızıl konfransda iştirak etmək hüququ, qızıl nişan, orta illik gəlir təxminən 23.000 manat. Baş qızıl direktor 3000 dollar mükafat, direktorlar banketinə dəvət, qızıl konfransda iştirak etmək hüququ, qızıl nişan, orta illik gəlir təxminən 31.000 manat. Sapfir direktor 4000 dollar mükafat, direktorlar banketinə dəvət, qızıl konfransda iştirak etmək hüququ, sapfir qaşlı qızıl nişan, orta illik gəlir təxminən 43.000 manat. Brilliant direktor 6000 dollar mükafat, direktorlar banketinə dəvət, qızıl və brilliant konfransda iştirak etmək hüququ, brilliant qaşlı qızıl nişan, orta illik gəlir təxminən 67.000 manat. Baş brilliant direktor 8.000 dollar mükafat, direktorlar banketinə dəvət, qızıl və eyni zamanda brilliant konfransda iştirak etmək hüququ, brilliant qaşlı nişan, orta illik gəlir təxminən 82.000 manat. 2 dəfə brilliant direktor 10.000 dollar mükafat, direktorlar banketinə dəvət, qızıl və eyni zamanda brilliant konfransda iştirak etmək hüququ, 2 qaşlı brilliant nişan, orta illik gəlir təxminən 118.000 manat. Əgər siz də öz biznesinizi qurmaq istəyirsinizsə, ətraflı məlumat üçün WhatsApp nömrəsinə yazıb soruşa bilərsiniz.